Qarabağdakı erməni silahlı birləşmələrinin hərbi texnikaları əllərindən alınır. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Qarabağdakı qanunsuz erməni silahlı birləşmələrinin hərbi texnikaları əllərindən alınır. Konkret Az xəbər verir ki, bu barədə sosial şəbəkənin erməni segmentində bir çox paylaşımlar edilib. Xankəndidə yaşayan Marat Yeganyan adlı erməni istifadəçi sosial şəbəkə hesabında belə yazıb. Hərbi texnikaları Qarabağdan çıxarıb aparırlar. O yazılan şərhlərdən birinə cavab olaraq isə bildirib ki, Xankəndidə texnika daşınmaq üçün istifadə olunan çoxlu sayda maşınları müşahidə edib məğlubuq cəmi bir il əvvəl ordumuzla qürur duyurduq Koçaryan. Cəmi bir il əvvəl ordumuzla qürur duyurduq Cənubi Qafqazda geosiyasi konjunkturanın vacib amili idi. Konkret Az xəbər verir ki, bu barədə Ermənistanın sabiq prezidenti Robert Koçaryan ölkəsinin müstəqilliyinin 30-cu ili münasibəti ilə bağlı müraciətində deyib, bu əlamətdar gündə yaşamalı olduğumuz heç bir sevinc yoxdur. İlk dəfədir ki, bu bayramı müharibədəki ağır məğlubiyyətdən sonra qeyd edirik. Cəmi bir il əvvəl silahlı qüvvələrimizlə qürur duyurduq Cənubi Qafqazda geosiyasi uyğunlaşmanın vacib amili idik eks-prezident bildirib. Koçaryan 44 günlük müharibədən sonra Qarabağdakı separatçıları qoruya bilmədiklərini deyib. Bu məğlubiyyətlə son 30 ildə ölkəmizə güc və geosiyasi dəyər verən qürurumuzu itirdik.